Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz və mağaza sahibləri. Gördüyünüz kimi anbarımızda ən gözəl baget qapılar bizdədir. Ən keyfiyyətli, ən ideal, ən güvənli qapılar, ən keyfiyyətinə uyğun, qiymətə uyğun olan qapılarımız bizdədir. Baxın, bu sırada nə qədər baget qapı var göstərə bilirsiniz. Nə qədər baget qapı var. Hər birinin keyfiyyəti, xüsusi dizaynı var. Baxa bilirsiniz, başdan sizə bir-bir göstərim sizə. Bax, burada onluq MDF var, Angel baget var, Marina var, baxa bilirsiniz. Gördüyünüz kimi təmiz fil sümüyü rəngdədir, mokka rəngdədir, Angel bagetimiz ağ rəngdədir və komfort. Görürsüz, iki xonçalı 8-lik MDF-dir, tam kraska, içi təmiz taxta və onun bir xonçalı variantıdır və gördüyünüz onluq MDF baget Uno 2 xətli. Görürsüz, çox gözəl dizaynı var. Çox özünə məxsus bir dizaynı var və bilirsiniz ki, evlərdə bu cür lepkalar istifadə edirlər və onların ən gözəl tamamlayan bax bu qapılardır. Ən keyfiyyətli qapılar da biləsiniz ki, bizdədir. Və burada gördüyünüz baxın, Alina baget tək xonçalısı var görürsüz və iki xonçalısı var və evlərə də quraşdırırlar. Hətta ora bax bu qapını mətbəxə, zala qoya bilərsiniz. Bunları da zala, mətbəxə qoya bilərsiniz və digərlərini sanuzelə, otaqlara quraşdıra bilərsiniz. Dəyərli müştərilərimiz, hər bir qapının eyni özünə uyğun bax nalişnikləri də var görürsüz. Düz nalişnik, cırmaqlı nalişnik görürsüz, bax fiqurlu nalişniklər var, baxa bilərsiniz. Mokkonun eyni, ağın eyni və boz rənglərin eyni nalişnikləri var. Dəyərli müştərilərimiz, mağazamız Dərnəgüldə yerləşir, Coşqunoğlu mağazası və ora yaxınlaşıb ölkənin ən gözəl baget qapılarını bizdən ala bilərsiniz və bütün bölgələrimizdə də var. Bu bölgələrimizdə də hər kəs mağazaya yaxınlaşa bilər. Mağaza sahibləri də bunlardan sifariş versinlər və mağazalarına. Allah hər kəsə xeyir versin, uğurlu olsun. Qapılarınız hər zaman xeyir açılsın. Çox səliqəli danışırsınız.